Onsuz da biz onları oradan reddedeceğiz. Dünya liderlerinin zehlesini tökürse, adam kalmayıp ki telefon elemeyesen, zeng elemeyesen. Biz onları iti kovan kimi kovacağız ve kovuruz. Yıkılmışız boğaza biz bu danışıklardan. Vermeyecekti bu torpağları. Kimdi senden soruşan, vereceksen vermeyin. Getirdik, geldik, götürdük. Vesselam. Ermenistan başnaziri cidir düzünde, sərxoş vəziyyətde rəqs eləyən, özünü böyük sərkərdə kimi aparan indi yıxılıbdır onun bunun ayağının altına, kömək istəyir, imdad diləyir. Bəs Azərbaycan xalqını təhqir edəndə, Qarabağ Ermənistandır və nöqtə deyəndə niyə belə cəsarətliydi? Bir məsləhət verərdim ki, bəlkə bir şamanlara zəng eləsin, onlar onu kömək eləsin, ya da ki hansısa uzaq adada yaşayan bir qəbilə başçısına zəng eləsin, onun canını qurtarsın. Şuşada cıdır düzündə sərxoş vəziyyətdə oynayan o təlhək bəyan etsin ki, çıxıram. Qorxursan, qorxacaqsan, axıra qədər gedəcək. Axıra qədər, sona qədər gedəcək. Baxın, onlar Füzuliyə hansı bir eybəcər ad veriblər. Bu ad sizin başınıza dəysin. İndi 5 rayonun azad edilmi. Hani 5 rayon bizdədir onların artıq 4-ü. O məsələ artıq getdi, qutardı, getdi. Özümüz götürmüşük. Bu ad cəhənnəmə getsin. Nə zəng eləyirsən, dünya liderlərinin beynini xarab eləyirsən. İndi gizlənməyə deşik axtarırlar, tapa bilmirlər. Oturublar sıçan kimi, ağzına su alıb susurlar. Xarici mətbuat indi Azərbaycan xalqı görür ki, mən bütün bu suallara cavab verirəm. Necə lazımdır? Onların səviyyəsinə də düşmürəm, heç vaxt. Necə lazımdır cavab verirəm də susurlar da. Çünki cavab verə bilmirlər. Və kim qaldı ki zəng eləməsin? Kim qaldı ki zəhləsini tökməsin? Sual vermir, elə bir ki prokurordur, ittiham edir bizi. Sən kimsən ki? Rədd ol torpağımızdan dayanaq. Biz onları məcbur etdik. Bax, bizim yumruğumuz sadəcə olaraq düşmənin başını yaran yumruq deyil. Bizim yumruğumuz bizim birliyimizdir. Xalqımızın birliyi. Mənə sual verilir ki, Türkiyənin F-16'ları nə gəzir sizdə? Bax, mən cavab verməkdən yorulmuşam. Gedin açın da, peykiniz var da, görmürsünüz nə qayırır. Gedin baxın da F-16 neyinir? Havadadır, yerdədir. Hər kəs bilir ki, yerdədir. Öyədə təlimlər üçün gəlir. Və müxaribə başlayanda qalıbdır. Türkiyə qardaşlarımız onları saxlayıblar bizə mənəvi dəstək vermək üçün. Bir də ki, əgər bizə qarşı kənardan agresiv olarsa, o F-16'ları görəcək oralar. Azərbaycan xalqını təhqir etmək çox baxa başa gəlir sizə. Ermənistan rəhbərliyi çox baxa başa gəlir. Ondan sonra Vəng kəndi, Çınarlı kəndi adlandırılsın. Nəhayət, başından böyük zərbə alandan sonra dərk etməyə başladı ki, ancaq bizim şərtlərlə o oturub duracaq. Mən etiraz eləmirəm, görüşsünlər. O qədər mənasız görüş olub ki, bu 28 il ərzində o qədər mənasız görüş olub ki, biri artıq, biri əskik. Fərq eləməz. Gedirsən, onun bunun dabanını yalıya yalıya, özünü alçalda alçalda, öz xalqını alçaldırsan. İndi görüm necə deyir Qarabağ Ermənistanı. Səsini belə çıxarda bilmir. Bir dənə də jurnalist bu sualı vermir mənə. Maraqlı deyilmi? Maraqlıdır. Özümüz onları cəzalandıracaq. Və bizim cəzamız ədalətli cəza olacaq. Bəs Cəbrayla yol çəkirdin, Paşinyan. Nə oldu? Hanı bu yol? Bəs Şuşada parlament binası tikirdin. Nə oldu? Cəhənnəmə getdin.